Şəhid Mehman Əliyev anası deyir, adını qoyanda bilməzdim ki, balam bu dünyanın cəmi 30 illik qonağı olacaq. Sözün qonaq mənasında az ömür yaşayıb Mehman Əliyev. Ancaq qəhrəmanlıq mənasında ölümündən 26 il sonra belə var, mövcuddur, aramızdadır. Kəndin uşaqları ilə hamısından yığışıb gedirdilər, növbə-növbə gedirdilər, sərhəddə qarol çəkirdilər də. Dəstə kəndin cavanlarından getdilər Cəbrailə. Cəbrailə getdilər ora, orada da el oldu ki, ta sonra atışma, qaça-qaç, biz qaçdıq, onlar da vurdular işte. Bugünə qədər evində çəkiliş apardığım şəhidlərdən bir fərqi var Mehman Əliyevin. Digərləri elə hey 18-19 yaşlı subay gənclər olub. Ancaq Mehmanın ailəsi 3 uşağı olub könüllü Cəbrailə vuruşmağa gedəndə. Elə də oldu ki, bu müharibə başlayanda qaça-qaça atırdılar, biz qaçırdıq tez-tez. Onda ki, biz gəlirdik, onlar qalırdı orada, uşaq qayıdırdıq bir də, bir də gəlirdik, belə-belə görməyib da, yəni yerimirdi, ata rəhmətə gedəndə o yerimirdi hələ. Səriyə xanım şəhidin anasıdır. Anası ölmüş. Ana 5 övladından ikisini torpağa verib. 88 yaşında qapıdan hər girəni Allah bala dərdi göstərməsin deyib salamlayır. Uşağın dərdi elə bil ölmüşəm. İnan, qorxuram ona deyir, elə axşam ağlayırsan, səhərə baxdım, vədə demirsən, dözə bilmirəm. Qubadlıda varım, dövlətim qaldı deyir Səriyə xanım. Heç biri zərrə ağlıma gəlmir. Şəhidim hamısını unutdurdu deyir. Oğul torpaq yolunda şəhid olar. Nədən ki, iki qardaşım Hitlerin davasında ölmüşdü, ondan qorxurduq. Deyirdik, getmə, deyirdik, gedirəm. Şəhid Mehman Əliyevin də ailəsi dövlətin təqdim etdiyi bir dəfəlik ödəmənin verildiyi ailələrdəndir. Xidmətə getdim, yazdılar, verdilər. Getdim, sonra təzdən sənədlər hamısını topladım, verdim. Sonra bir dəfə telefona mesaj gəldi ki, gəlin, gəlin götürün. Asan. Allah prezidentə can sağlığı versin. Allah ömrünü uzun eləsin. Bugün şəhidin övladı da onun yolunu davam etdirir. Mehman Əliyevin böyük oğlu hərbçi kimi cəbhə bölgəsində xidmət edir. Vətənə xidmət. Atasının yarım qalan hərbçi ömrünü, yarımçıq qalan vətən arzularını oğlu davam etdirir. Bir ata kimi yerinə yetirə bilmədiyi öhdəliklərini, vəzifələrini isə dövlət öz çiyinlərinə götürüb Mehman Əliyevin.